Alo, Akşin Fatih danışması. Hoş gördük Akşin Bey. Niye men öldürürsünüz? Niye men öldürürsünüz? Ay kardeş, men ölürüm. Hep burada ölürüm. Vallahi bu nedir? Bu nedir? Bu kadın gelir buraya, yıkılır kapının ağzına. Akşin Fatih deyip, birinci bəxtəvər başına. Gelip eləyəndə günaydına xahiş edirəm, sağ əlini qoy başıma. Heç mən o boyda yaxşılıq eləyirəm. Ya el yaxşılıq elədiklərim, əlindən tutduqlarım qapıdan çıxandan sonra deyir ki, bir nömrəli düşmən xoş gedəm. Sən xoş gedəm xanım. Hə. Eşidirsiniz məni? Buyurun, mən oradakılara da, bütün tamaşaçılara da səslənirəm. Ya bilməyənlər də bilsinlər. Mən ailəliyəm, 4 övladım var. Hə. Hə. Yani biz Allah hamıya xeyir övladlar, yaxşı, gözəl ailə qismət eləsin. Mən sosial şəbəkələrdən də gördüm. O gün efirdən sonra da bir çox dostlarım, tanışlarım göndəriblər mənə videonu. Aha. Sözün düzü, yani da belə mən yani çox vəziyyətində deyirəm, mən zəng vururum, nə deyim. Nənəm yaşında bir qadın çıxıb efirdə deyir ki, mən Akşini sevirəm, onu istəyirəm. Deyir, yani, çox istəyirəm də, o elə sevgi deyəndə o demir ki, mən ailə qurmaq istəyirəm. Deyir ki, çox sevirəm, fanatıyam. Xoş gördüm xanım, mən yani çox adamlar zəng vurur, əlaqə saxlayırlar. Nə vaxt zəng eləyib ki, nə vaxt danışıb ki, istəyini telefondan söyləyib ki, o sizin fanatınızdır, o sizin fanatınızdır. Bir dənə, durun, yoxmuş, sən otur yanında, otur orada, otur orada. Bak, görürsən, Akşin bəy deyir ki, nə vaxt zəng eləyib, nə vaxt, yəni... Necə? Telefonu yoxdur, hə? İndi eybi yoxdur. Danışmaq istəyirsən, nəsə demək istəyirsən, Akşin bəy buradadır. Görüşmək istəyir. Xoş gələn xanım. Hə. Mən bilmirəm ki, necə deyim ki, mənə düz anlayasınız. O qadın da düz anlayasınız. Yəni, bilirsiniz, mən sonradan öyrəndim, o qadın dəfələrlə bizim iş yerinə gəlibdi. Dəfələrlə bizim işçilərini narahat eləyibdi. Sevgi, yəni fanatıdır da, yəni fanatlar, həqiqətən bu cür fanatlar var. Mənim fanatım, iki fanatım var idi. Biri ilkin idi deyəsən, balaca uşaq idi, məktəbdə oxuyurdu. Mən o vaxtda TV-də işləyəndə anası əlindən tutub gətirirdi, uşaq mənə yaxınlaşıb şəkil, nənəsi şəkil çəkdirəndə titriyirdi uşaq. Sonra biri Firuzə idi, mənimlə olan Gəncədə. Necə hasarın üstündən hoppanıb düşmüşdüsə, dəhşət, mən özüm qorxdum ki, qıza nəsə olar. Yəni, bu cür fanatlar var da, ay... Xoş gələm xanım, baxın, o gəlibdi, soruşdurmuşam ki, nə lazımdır, nə kömək eləyək. Hətta demək belə ayıb çıxmasın da, cibinə pulla qoyublar, deyiblər ki, yemək yemək istəyirsən, otur çörək yiyinə. Yəni, biz bundan artıq o tərəfə neyiniyək ki, o qadının fikri nədir, mən başa düşə bilmirəm. Onun bir yaxını, qohumu, əqrəbası, bir yaxın, bir kişi xeylağı varsa yanında, götürsün onu, gəlsin, oturun, bir dinləyim onu ki, bu qadının dərdi nədir ki? Ay xanım, be getmisən, qapısına ya qədər yazığın getmisən, ünvanı necə tapmısan, ora necə getmisən, valla tapar. Restorana gəlib. Hə, o əvvəl Türkmənistanda yaşayıb, onun xatırlayıram, qızaq darırdı, biz tapdıq. Sonra bir də baxdım ki, gəlibdi Azərbaycana. Bu dəfə də gələndə Akşin Fatih sevgisi ilə gəlibdi. Neyiniyim, sən də mahnıları elə oxu ki, belə sevilmədə. Xoş gələn xanım, cəmatın içində təsəvvür, mən girmişəm içəri, qadın qaçıb, gəlib qızaqlayıb, öpür üzümdən, mən də durmuşam, belə başa düşə bilmirəm, nə baş verir. Deyirəm, ay anam, gəlin oturun, çörək yiyin, nə qulluq eləyək, nə sözünüz var. Nə danışır, nə bir şey eləyir. Gəlir bütün gün oturur orada. Nə yaxşı da. Heç səsini də çıxartmır. Elə baxıb danış, sənəcə baxır. Hədə, mən bilmirəm ki, neyiniyim. Valla, qalmışam bilə. Valla, qardaş, dərdin çox ağırdı. Mütləq sən axtarırma, gəl. Mənim adımdan salam söyləyin. Yəni, nə köməkliyi lazım olsun. Burada da eşidir, eşidir, sizi eşidir. Deyir ki, Akşin bəy deyir ki, salam deyir sizə və deyir ki, nə kömək lazımdır, eləyərəm. Amma ondan başqa edə biləcəyim bir şey yoxdur. Eşidir? Ay xanım. Eşidirəm. Eşidirsən, başqa nəsə sözüm? Məni görüş verin onunla. Görüşmüsən də, gelib tutub öpbüsən, eləmüsən nə, qucaqlamısan, yazıq oğlan deyir ki, mən... Deyir ki, mən ailəliyəm, uşağım var, ondan sonra hər şeyin... Bu Allahın yazısı da mənə dedi ki... Allahın yazısı, yaxşı, nəysə, daha çox... Sizə, nəysə...